Cövdet Hacıyev başka canlılara da müracaat edir. Mesela simfoniyadan sonra o aratoriyada da yazır. Aratoriyada da xor musikisine olan büyük marağını gösterir. Onun güzel Eygül xor belə minyatürü var ki, bizim xor kollektivlerimiz həmişə ifa edirlər onu. Ondan sonra onun fortepiano musikisi var. Fortepiano için onun güzel eserlerinin biri balladadır. Ballada o zaman yazılmıştı ve burada da yine de bestekar halk musikisine, milli değerlerimize esaslanmasını, xüsusən de muğama esaslanmasını biz burada görürük. O kadar sevilidir ki bu eserler. Artık onun mövzuları diller ezberi olurdu. Bir sanki bir mahnı kimi herkes böyle okuyardı o mövzuları, semaları. O kadar sevilirdi onun musikisi halk tərəfindən. Cövdət müəllim büyük bir vətəndaş idi. Olduqca dərin hisli, hissiyyətə malik olan vətəndaş idi. Köklü bir vətəndaş idi. Onun vətənpərvər hissləri, vətənə olan sevgisi bu artıq əsərlərində də özünü göstərirdi. Cövdət Hacıyev yaradıcılığının yetkinlik dövrü, Azərbaycan musiqi mədəniyyətinin çiçəklənmə dövrünün yeni mərhələsi 50-ci illərə təsadüf edir. Bəstəkar bu illərdə iki şah əsərini, Sülh Uğrunda və 4-cü simfoniyasını yazır. 1951-ci ildə ilk dəfə səslənən Sülh Uğrunda simfonik poema parlaq milli koloriti, bənzərsiz üslubu ilə tezliklə ölkənin sərhədlərini aşaraq Çexoslovakiya, Polşa, Bolqarıstanda özünə çoxsaylı pərəstişkarlar tapır. Əsər Niyazi görkəmli dirijorumuz Niyazi tərəfindən interpretasiya olunmuşdu, yüksək qiymət verilmişdi. Sonra bu əsər bir çox ölkələrdə ifa olunmuşdu və bəstəkarə çox böyük şöhrət verilmişdi. Bu əsərə görə də bəstəkar yenə də dövlət mükafatı laureat olmuşdu. Bəstəkarın 4-cü simfoniyası isə Azərbaycan musiqi tarixində yeni mərhələ idi. Simfoniya vətənimizin qanlı tarixi, acılı-ağrılı günləri, qəhrəmanlıq səhifəsi haqqında bütöv bir dastan, ürəkdən gələn hekayətdir. Onun intonasiyasının özəyi Bayatı Şiraz muğamıdır. Şostakoviç sevimli tələbəsinin əsəri haqda yazırdı. Cövdət Hacıyevin simfoniyası ölkəmizdə son dövrdə yazılan ən yaxşı simfonik əsərlərdən biridir. Cövdət müəllim proqramlı musiqi bəstələyərdi. Bir süjet olardı. Bir çox əsərlərinin adları var idi. Bu simfoniya çox maraqlı əsərdir. Bu simfoniyada bəstəkar özünə məxsus şəkildə əsər yazır və burada bu simfoniyanı biz eşidəndə düşünürük ki, həqiqətən də Azərbaycan simfoniyası yaranır. Çünki burada bəstəkar muğam dəstgah janrından çox gözəl muğamın bütün fəlsəfi, yəni ki, fikrini, onun bütün düşüncələri muğamda olandan sonra həm də ki, ümumiyyətlə, müasir simfonizmə aid olan ştrixlər burada çox gözəl birləşirlər.
İncə, lirik-simfonik lövhələrin dolğun dramatizmi, qədim el havalarından və milli sərvətimiz sayılan muğamlardan gələn fikrin aramlı axarı, böyük müasirimizin kəsərli, lakonik təfəkkür tərzi ilə məharət və ustalıqla əlaqələndirilir. İnsan, yer, kosmos adlanan 5-ci simfoniya paklığın, xeyirxahlığın, mənəviyyatın himni kimi qavranılır. Bəstəkar həmişə maraqlanırdı ki, dünya, səma, ümumiyyətlə, təbiət, yəni ki, dünyada olan problem, proseslər, təbiət, yəni bunlar hamısı onu düşündürürdü. İnsanın daxili aləmi, daxili düşüncələri, fəlsəfi fikirləri, ümumiyyətlə, çox dərin düşüncəli bir insandı özü. Cövdət müəllim ayrıca çox gözəl ailəsi var. Onun həyat yoldaşı, Azərbaycanın rəqs sənətinin tacı Əminə xanım Dilbazi idi. Onun böyük oğlu İsmail bəy, bəstəkar Qara Qarayevin tələbəsi olub. Ayrıca da daha sonra Leningrad şəhərində, indi Sankt-Peterburq şəhərində dirijorluq sənətini getdi, öyrəndi və dirijor da oldu. Azərbaycan musiqisini xaricdə, Azərbaycanda tərənnüm edir, təmsil edir. Kiçik oğlu Mikail, o da violinçidir, kamancıdır. Konservatoriyamızda indi Mikail bəy dərs deyir. Millətinə, torpağına qırılmaz dillərlə bağlı olan bəstəkar Azərbaycanımızın çətin anlarında öz vətəndaşlıq mövqeyini iki böyük əsərində Zirvələrə adlanan 6-cı və Kamera Orkestri üçün Şəhidlər Simfoniyasında parlaq təcəssüm etdirmişdi. Kocaman bəstəkar olaraq yəni ki, öz münasibətini göstərdi və Şəhidlər Simfoniyasını yazmışdı ki, burada da o bütün xalqımızın acılarını, düşüncələrini, yəni ki, bütün özünün yəni ki, çox etirazını bu hadisələrə olan, bu yəni ki, əsərdə matəm marşı da var, hansı ki, onu göstərir ki, burada həm Şostakoviç prinsipləri hiss olunur, həm Beethovenin dramatizmi, Çaykovskinin, yəni ki, sintez kimi burada bu əsərdə verilir. Bəstəkarın Onu Zaman Seçib adlı sonuncu, 8-ci simfoniyası ümummilli liderimiz Heydər Əliyevə həsr olunan monumental əsərdir. Nə yaxşı ki, bizim nəslin həyatında belə bir şəxsiyyətlər olubdur. Cövdət Hacif dövründə mən konservatoriyada oxumuşam. Ümumiyyətlə, bu dövr Azərbaycan musiqisində çox parlaq bir dövrdür və profesional musiqimiz yüksək səviyyədə, bizim qarifiyyə sənətkarlarımız fəaliyyət göstərirdi. Hər zaman ona ehtiyac duyuram və ürəyimdə sıx-sıx tez-tez, yəni görürsünüz, belə söhbət edirəm. Xatırlayıram o tələbəlik günlərimi. Cövdət müəllimin Azərbaycan musiqisində böyük iz qoyub. Biz də onun tələbələri bizə verdiyi öyüd nəsiyyəti, bizə göstərdiyi yolları davam edir. Klassik irs bütün dövrlərdə insanların mənəvi gözəlliyinin, əxlaqi kamilliyinin inkişafına böyük təsir göstərib. Nəcib insani keyfiyyətə malik Cövdət Hacıyevin klasik musiqisində mənəvi gözəlliyin cazibə qüvvəsi olduqca təsirlidir. Cövdət Hacıyevin musiqisi ölməzdir.